Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir Regional Qrupunun verdiyi xəbərə görə rayon sakini Ramil Babayev idarə etdiyi avtomobillə şəhərin küçə və prospektində yol hərəkəti qaydalarına kobud şəkildə pozub və avtoxuliqanlıq hərəkət edib. Yol patrol xidmətinin əməkdaşları tərəfindən baş tutan tədbir ilə həmin şəxs məyin olunaraq şöbəyə gətirilib. Həmin şəxsin barəsində inzibati xətalar məcəlləsinin müvafiq modelləri ilə protokol tərtib olunaraq hüquqi qiymət verilməsi üçün rayon məhkəməsinə təqdim olunub. Məhkəmənin qərarı ilə o 15 sutka inzibati qaydada həbs olunub. Rafiq Həsənov, İlçin Məlikov, İlgiz Abdurrahmanov, Dünya TV.